Şəkildə insanın beyin dilimi göstərilib. Burada belə bir xarici hissə və daxili hissə var. Onları fərqli rənglə göstərmişəm. Mavi hissəyə çox diqqət yetirməyəcəyik. Bu xarici hissə boz maddə, daxili hissə isə ağ maddə adlanır. Bunlar şəkildə boz və ağ rəngdə göstərilməyib, amma əsl beyində xarici hissə boz, daxili hissə isə ağ rəngdədir. Bu boz və ağ hissələrin nələrdən təşkil olunduğuna baxaq. Beyində təxminən 86 milyard neyron vardır. Bu 86 milyard neyron boz və ağ maddəni təşkil edir. Neyron çəkəy və onun hissələrinə baxaq. Burada dendritlər, burada bədən hüceyrəsi var. Bunlar isə akson və miyelindir. Hüceyrə membranı demək olar ki, xarici hissə ilə eyni rəngdədir. Ona boz rəngli hüceyrə membranı verir. Dendritlər və bədən hüceyrələrində bu hüceyrə membranı olduğuna görə öz boz rəngini ona verir. Aksonda da bir qədər hüceyrə membranı var, lakin aksonda mielin də olduğuna görə öz ağ rəngini verəcək. Deməli, bədən hüceyrəsindəki dendritlər boz maddəni, aksonun ətrafında bükülmüş mielin isə ağ maddəni təşkil edir. Tutaq ki, bu insanda dağılıq skleroz var. Bu zaman beynin bütün ağ maddəsi boyunca yaralar əmələ gələcəkdir. Dağılıq sklerozda ağ maddəyə rəng verən mielin pozulduğuna görə belə bir hal baş verir. Bunun səbəbi immun sisteminin mielini səhvən yad maddə kimi görməsi və ona hücum etməsidir. İmmun sistemi beyinə necə yol açır? Adətən immun sistemi qan damarlarından keçir, beyin isə bu qan damarlarından çoxlu qida almalıdır. İmmun sistemi də bu qan damarları boyunca hərəkət edir. Beynin bu hissəsinə xüsusi diqqət yetirəcəyik. Burada qan damarı var. Bu qan damarının xaricində endotel hüceyrələri yerləşir. Endotel hüceyrələr bir-birinə çox sıx bağlanır, sanki onlar sıx bir şəkildə əl-ələ tutublar. Onların çox sıx olduğu həmin bu nöqtələr sıx bağlantılar adlanır. Endotel hüceyrələri burada təməli hissədə dayanırlar. Qırmızı ilə işarələdiyim bu hissə əsas membran adlanır. Bunlar birlikdə qan-beyin bariyeri adlanır. Bu qan-beyin bariyeri çox xüsusi bir quruluşdur, çünki o arzuolunmaz bir çox şeyin beyinə daxil olmasına mane olur. Məsələn, Virusun beyinə daxil olmasını istəmirik, çünki o bu halda beyinə çoxlu zərər verməyə başlayacaq. Qan-beyin bariyeri bunu baş verməsinin qarşısını alır. Eyni zamanda immun sisteminin beyinə daxil olmasının da qarşısını alır. Burada T hüceyrəsi var, o immun hüceyrələrindən biridir. Buna T hüceyrəsi deyirik. O beyinə daxil ola bilməyəcək, çünki immun sisteminin bura girişi məhduddur. Dağınık sklerozda isə bu T hüceyrələri endotel hüceyrələrini sıxaraq Əsas pimbrandan keçə bilirlər. Bu cür onlar beyinə yol açırlar. Bu halda beyinə bir çox çıxış olur. Bu isə olduqca pisdir, çünki bura T hüceyrəsi üçün tanış olmayan mühitdir. Orada olmamalıdır. Yadımıza salaq, beyində bir topa neyron var. Burada başqa bir neyron çəkirəm. Bu mielindir. Onun olduqca fərqli xüsusiyyətləri var. Mielinin səthi zülallar ilə örtülmüşdür. Həmin zülal T hüceyrəsində yad görünə bilər və ona hücum etmək istəyə bilər. Əlbəttə ki, bu səhvdir, çünki yad kimi qəbul etsə də, əslində o bədənin bir hissəsidir. T hüceyrəsi meylinin bu hissəsi ilə qarşılaşdıqda bir növ həyəcan siqnalını işə salır. O sitokinlər adlanan bu kimyəvi maddələri buraxacaq. Sitokinlərin çoxlu müxtəlif vəzifəsi var. O, qan-beyin barierinin dağılmasında kömək edir. Bununla o daha keçilə bilən olur. İndi daha çox T hüceyrəsi daxil ola bilər. Sitokinlər digər immun hüceyrələrini də çağırb edə bilərlər. Burada bir B hüceyrəsi var, o qan beyin barierinə daxil ola bilər. Gördüyünüz kimi, onlar bir anda daxil olur və myelin üçün bu anticitisləri düzəldir. Myelin üçün anticitisləri düzəltdikcə onu dağıtmaq üçün daha da hədəf alacaq. Hətta makrofaglar da ola bilər. Makrofaglar myelinə yeyir və onu fiziki cəhətdən zəiflədir. Bu sitokinlər myelin üçün də zərərli ola bilər. Sitokinlər özləri bütöv miyelinini parçalaya bilər. Bir topa parçalanmış miyelin var. Bu topa immun hüceyrəsi beynin bir hissəsi ətrafında toplaşır və buna sinir iltabı deyirik. Bu olduqca pisdir, ancaq gördüyünüz kimi beynin öz bərpa etmə yolu var. Beyin bunu necə edir? Tutaq ki, burada başqa bir neyron var. Miyelin neyronlar üçün bu hüceyrələr tərəfindən əhatə ediləcək. Bu hüceyrələr neyron deyil. Əslində onlara oligodendrositlər deyilir. Miyelin parçalandıqda oligodendrosit remiyelinasiya prosesinə başlayır. O zədələnmiş bütün miyelini bərpa etməyə çalışacaq. Bu çox yaxşıdır. Deməli, beynin təbii sağalma prosesi var. Buna remiyelinasiya deyirik. Ancaq getdikcə remiyelinasiyanın təsiri azalır. Oligodendrosit aksonu yenidən melinləşdirməyə çalışaq, ancaq o nəticədə immun sisteminə gücü çatmayacaq. İmmun sistemi çox davamlıdır. T-hüceyrələri davamlı olaraq sitokinləri Bey hüceyrələri anticitisləri buraxmaq üçün makrofaglar isə miyelinni paqositləşdirmək üçün hər zaman ətrafında olacaqlar. Sonda isə immun sistemi tərəfindən dəf edilən remiyelinasiya prosesi baş verir.